Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Fuad Hacıyevdir. Xaricdə təhsil məsələləri üzrə ekspert. Fuad bəy, xoş gəlmiş studiyamıza. Xoş gəldik. Sizi görmək. Fuad bəylə biz son günlər diqqət mərkəzində olan elə xaricdə təhsil məsələsi barəsində danışacaq. Fuad bəy, 2005-2015-ci il proqramı bitdi və bundan sonra yenilənmə gözlənsə də belə məlum oldu ki, artırmaq fikirləri yoxdur. Yəni, hökumətin bunu artırmaq fikri yoxdur. Sizcə bu uğurlu addımdırmı? Əslində, artırmaq fikri yoxdur deməyim mən sözüncü. 2015-ci ilin mart ayının 17-ci təhsil naziri hətta bizim Lider TV-dən rəsmi sujet etmişdi bu barədə ki, 2015-2020-ci ilin dövlət proqramı təsdiqləyir və orada prioritet ixtisasları seçir. Deməli, bu artırmaq fikirləri var idi və bugün gətirilən bəhanələr üst-üstə düşmür. Çünki gedənlərin qayıtmamağın 2015-ə qədər qayıdırdılar, 2015-də qərar verdilər ki, qayıtmırlar həmin insanlar. Yaxud da digər problemlər, hansı ki, bunlar fikirləşirdi, mütəxəssislər falan. Onlar hamısı orada qeyd olunmuşdu. 2015-ci ilin mart ayının 17-də təhsil nazirinin çıxışında bildirilmişdi ki, xaricdən mütəxəssislər gələcək və biz konkret prioritet ixtisaslara yönləndirəcək insanları. Və 2016-cı ilin aprel ayında təhsil nazirinə gedib başqa bir, hətta öz ölkəmiz mətbuatı ilə yox, biz bu məsələləri başqa bir mətbuat qurumunun dilindən eşidəndə artıq təbii ki, insanlarda çaşqınlıq yaranırdı. Çünki 2015-ci ildə artıq evlatlarını 10-cu sinifdə oxuyan valideynlər hazırlaşdırırdı həm TQDK-ya, həm də xaricə təhsil almaq istəyən uşaqlar üçün IELTS və SAT imtahanlarını hazırlaşdırırdılar ki, onlar dövlət proqramına ən az düşə bilsinlər. Öz şanslarını yoxluyurdular. Və bir ildən sonra dövlət proqramına təyin olmağına və qərarların verilməyini 2 ay, 3 ay qalmış çıxıb belə bir qərar vermək ki, biz bu ildə dayandırmağı fikir düşündük, belə absurd bir məsələdir. Ümumiyyətlə, belə deyək də, xaricdə təhsil məsələsi cəmiyyət tərəfindən yaxşı qarşılansa da, həmişə biz bunu bilirik ki, ən azından jurnalistlər olaraq bilirik ki, bu hökumətdə və bir qədər qıcıq doğur. Misal üçün, Misir Mərdanov vaxtı ilə bir məşhur tezisi var idi ki, gedib orada başları pozulub gəlir. Belə bir fikir işlətmişdi. Ondan sonra 2015-ci ili və bayaq dediyim kimi 2015-ci ildə proqram bitsə də hələ gözləntilər var idi ki, artırılacaq, amma artırılmadı. Bax, bu qısqançlıqla yanaşmanın səbəbi nədir? Yəni, bundan ən azından heç olmasa kasıblar da, bir-iki nəfər kasıb da olsa yararlana bilirdi. Qısqançlığın səbəbi nədir? Yəni, niyə istəmirlər ki, xaricdə təhsil, misal üçün Qazaxıstanla biz misal çəkə bilərik, bizdən qat-qat çox xaricə təhsil almağa insanları göndərir. Niyə hökumət bundan çəkinir ki? Əslində, bir növ xaricə təhsil alan insanlar real hakimiyyətdə oturan, vəzifədə oturan insanlar bir növ alternativ təşkil edir. Məsələn, Misir Mərdanovun fikrincə bu həmişə ola bilər ki, əgər Mikail Cabarov xaricdə təhsil alıb gəlməsiydi, mənim yerimdə onda otura bilməzdi. Və bu İqtisadi İnkişaf Nazirliyində gözündən belədir və bir növ bu yaşlı kadrların bunu düşünməyi normal baxıram bəzən. Çünki adamlar sovet təfəkkürü ilə yetişiblər, bunu görüblər və hər hansı bir 35 yaşlı bir cavan oğlanın Liverpool Universitetini bitirib gəlib bunun yerində oturmanın onlar qəbul edə bilməzlər. Ona görə bunlar həmişə deyirlər ki, Milli Məclisdə bundan bağlı qərar qəbul etdirməyə çalışırdılar ki, xaricdə təhsil məsələsi məhdudlaşdırılsın falan. Və insanlarda artıq bir növ öz hesabına gedmək istəyən insanlarda da bir növ qorxu yaranır. Bu gün necədir? Məsəl üçün ki, xaricdə təhsil ləğv olunub sözü daha çox cəmiyyətdə, nəinki xaricdə təhsil dövlət proqramı ləğv olunub. Və insanlar artıq bu fikirlərin fərqində olmasalar da, biz bilirik ki, bir çox imkanlı şəxslər hamısı oxumuş şəxslər deyil. Və onlar dövlətin verdiyi açıqlamalara daha çox inanırlar ki, belə də olmalıdır, bu ən normalıdır. Amma devlət də samballı bir açıqlama verməyəndə hökumət nümayəndələri onda gəlir artıq bu nöqsanlar üzə çıxır. Və qısqanclığın da əsas səbəbi sadəcə o alternativləri onların tab gətirə bilməməkləridir məncə. Uzun illər siz bu proqram çərçivəsində həm də xaricdə təhsil məsələlərinə məşğulsunuz. Fuad bəy, bilmək maraqlı olardı. Çox mu insan yararlana bilib bu proqramdan? Proqramdan həddən artıq çox insan yaranıbdır, amma bir nüans var ki, bunu həmişə boşluq bıraxırlar. Məsəl üçün, açıqlayır ki, Təhsil Nazirliyi biz 2013-cü ilə məsələn, 2013-cü il üçün İngiltərə universitetlərinə 30 tələbə göndərmişik və bunun üçün biz 270 min funt sterling pul ödəmişik. Yaxşı. Amma Təhsil Nazirliyi
çox balaca bir həmlə ilə bir mütəxəssis qoymaqla işin başına nə edə bilərdi? Ki, onu xaricə təhsil şirkətləri asanlıqla eləyirsə, bunu təhsil naziri dövlət qurumu olaraq daha asan eləyə bilərdi. Həmin İngiltərə universitetlərindən 50%-ə qədər təqaüd almaq olur. Onsuz da buradan oraya gedən universitetlər Azərbaycan, tələbələr Azərbaycanın ən yaxşı tələbələri sayılır. Bunların IELTS nəticələri var, bunların SAT nəticələri var. Və onsuz da həmin universitetlər SAT və IELTS nəticəsi olan uşaqlara endirim verirlər. Biz həmin universitetlərə 27 min deyil, 13.500 ödəyə bilərik funt sterling və bu proqram çərçivəsində 100 nəfər deyil, 200 nəfər göndərə bilərik. Qarbağımıza qoyduğumuz məqsədlərə daha yaxşı nail ola bilərik. İndi də onun ən böyük problemi indi gəlib çıxır üzə, pul yoxdur, təhsil yoxdur. Pul vardı, təhsil vardı, pul yoxdur, təhsil yoxdur. Amma bu 8 ildə təhsil naziri elə bir iş qura bilərdi ki, universitetlərdən təqaüd ala bilərdi. Və bu ildə dövlət proqramı dayandırmadan həmin universitetlərin hesabına tələbələri göndərə bilərdi. Çünki biz bilirik, Türkiyə bursları var, biz bilirik, Macaristan Tempus proqramının təqaüd proqramı var, İtaliyada bələdiyyə təqaüdləri var və bununla bağlı bütün ölkələrdə təqaüdlər var. Biz hansısa bir şirkət bunu həmin universitetlərdən, fondlardan yararlana bilirsə, təhsil naziri bunu daha asan şəkildə edə bilər. Çünki dövlətə təmsil edir. Və onda da heç vaxt bu dayanmazdı və insanlar gedib həmişə təhsil ala bilərdilər. Hökumətin xaricdə təhsil proqramını artırmamasının səbəblərindən bəlkə də biri də budur ki, onlar bunun səmərəli olmadığını düşünürlər. O baxımdan ki, özünüz dediniz, qayıtmırlar ölkəyə. Həmin insanlar qayıtmaq istəmirlər ölkəyə. Əslində, ölkə onlar üçün ona görə pul bıraxır, pul, yəni xaricdə proqramı imzalayır ki, həmin insanlar getsinlər, oxusunlar, gəlsinlər və ölkə üçün yararlı olsunlar. Həmin insanlar isə gedirlər, oxuyurlar, amma ölkəyə qayıtmaq istəmirlər, hansısa bir başqa ölkəyə, ölkə üçün xeyir verməyə başlayırlar. Yəni, razılaşa bilirsinizmi bu fikirlə? Təhsil naziri Mikayıl Cabarovun ANES-də bir müsahibəsi var idi Mirşahin bəylə. O belə bir açıqlama vermişdi ki, biz ona necə nəzarət eləyə bilərik? Yaxşı, bəs SOCAR buna necə nəzarət eləyir? Bilirsiniz ki, SOCAR da xaricə tələbələr göndərir və onlar gəlib 5 il sonra SOCAR-da çalışırlar. Bunun nəzarət mexanizmi 100% var. Siz bunlar, onların zamin saxlaya bilərsiniz kimlərsə müəyyən sənədlər qarşılığında və yaxud da müəyyən mexanizm və yaxud da siz onlara yaxşı maaş verməlisiniz. Adam gedib adi məntiqlə düşünəndə Manchester Universitetini bitirib, gəlib burada 250 manat işləyən deyil. Onun bura qayıtmağı absurddur. Amma siz onu elə tənzimləməlisiniz ki, adam bura qayıtmağa həm meyilli olsun, stimul olsun onda, və o da yaxşı əmək haqqı almalıdır, təbii ki. Yaxşı mütəxəssis, yaxşı əmək haqqı almalıdır. Əgər mən, məsəl üçün, Bakıçayar Universitetində işlətmə fakültəsini bitirib, gəlib burada Kənd Təsərrüfatı Universitetində kənd, nə bilim, administrasiyası ilə bağlı bir 67 yaşlı daydayın yanında işləyəcəmsə, o mənə imkan verməyəcəksə, mənə məhdudlaşdıracaqsa, mən təbii ki, qayıtmayacam Azərbaycana. Çünki Bakıçayarda mən Amerikalı, İngiltərəli bir nömrə professorlardan dərs alıram. Baş pozulma məsələsinə gəldikdə, həmin insanlar həm də bir qədər fərqli düşüncən, gedirlər başqa bir ölkədə, görürlər başqa bir mühit, görürlər demokratik cəmiyyət. Əslində, ən çox gedənlər qərb ölkələrinə gedirlər və orada demokratik cəmiyyətləri görürlər və o insanlar sonradan Azərbaycana gəlib rahat yaşaya bilmirlər, yəni fərqli düşüncəli olurlar. Bu fərqli düşüncə məsələsi, yəni onlar cəmiyyət üçün xeyirlidirmi bunların düşüncəsi, yoxsa hakimiyyətin düşündüyü kimi onlar həm də bir qədər zərərlidirlər? Ümumiyyətlə, alternativ düşüncə gətirirlər bir növ ölkəyə və alternativ düşüncə hər zaman xeyirlidir. Mərhum jurnalist, Allah rəhmət eləsin, Elmarın həmişə üstünlüyü onda ki, o alternativ düşüncə təqdim edirdi. Və onu düşmənləri belə biz bilirik ki, ona sırf buna görə hörmət edirlər. Əgər cəmiyyətdə hər kəs eyni düşünsə, hər kəs eyni qazana baxsa, eyni yerdən bəhrələməyə çalışsa və yaxud da hər kəs fikirləşsə ki, bu inşaatı bitirəndə mən burada nə qədər qazanacam əmək haqqından xaric, nə qədər sement kəsə bilərəm, o alternativ düşüncələr təbii ki, yer olmayacaq. Çünki xaricdə təhsil almış tələbə gələcək sənə deyəcək ki, burada korrupsiya faktı niyə var? Burada bunu kəsmək olmaz, bu inşaat malzemələri bu qədər lazımdır və onlarla sizin yola getməyiniz mümkün deyil. Çünki siz fərqli təfəkkürdür, o fərqli. Sadəcə siz ən azı uzlaşmalısınız və bu uzlaşma üçün də onlar layiq olduğu yerdə olmalıdır. Məşhur bir şeir var, səhv düşəndə yerimiz. Bəl, bəl. Səhv düşməli deyil yerlərimiz.
Xaricdə təhsil proqramı korrupsiya məsələsini dediniz, avtomatik olaraq mən o barədə düşündüm ki, xaricdə təhsil proqramından korrupsiyalaşmış proqram adlandırmaq olardımı, Fuad bəy? Məncə, Azərbaycanda şəffaf olan 2-3 sistem var da, biri TQDK-da biz bilirik, biri indi hal-hazırda indiyə qədər asan xidmətdir. Bəli, bunlardan qismən bu proqram kifayət qədər yaxşıdır. Bəli, neqativ hallar çox idi. Məsələn ki, insanların fikirlərinə görə bəzən onların çıxardırdılar proqramdan, adları düşsə belə. Amma bütün hallarda proqramın üstünlükləri çox idi. Yəni ki, mən şəxsən orada korrupsiya faktının şahidi olmamışam deyə bir şey deyəmərəm. Təbii ki, danışanlar var idi və çox. Amma bizim biz şirkət olaraq dəfələrlə demişik ki, insanlara bu arada informasiya vermişdik ki, heç bir şirkət zəmanət verə bilməz sizə dövlət proqramını salmağa. Biz bundan bağlı elanlar falan verdik, Təhsil Naziri də bildirir. Amma təbii ki, hər şey bizim istədiyimiz kimi gözəl olmur. Yəni ki, nələrsə olubsa da biz bunu bilmirik. Ümumiyyətlə deyirdilər ki, bu proqram Təhsil Nazirliyinin monopoliyasındadır və o da kimləri istəyirsə ora salır, əsasən də bundan yararlanır, belə deyək, eldirinin desək, dahisi olan adamlar və yaxud ki, məmur övladları. Ora 1-2 nəfər adətən düşürsə ya düşmürsə kasıb balası düşür. Yəni, adətən belə bir fikirlər var idi. Siz bu proqramın həm də bir içində olmuş, daha çox maraqlanan adam kimi nə deyə bilərsiniz bu barədə? Məsələn, proqrama 2 dəfə mənim çox yaxından tanıdığım insanlar düşüb, Ruslan Əsəd və Bəxtiyar Hacıyev. Bəli, onlar ikisi də bundan daha sonra uzaqlaşdırılıblar, adları düşsə belə siyahıda. Amma Nizat Qarayev adlı bir başqa dostumuz proqrama düşüb və o proqramın hesabına gedib təhsil alıb və hal-hazırda ölkəmizə xidmət edir. Dediyim kimi, təbii ki, mən tanıdığım onlarla insanlar var ki, istisna təşkil edir, onların dayı-dayı da yoxdur və hal-hazırda da yaxşı təhsil alıblar. Amma hər kəsin belə olduğuna bağlı mən bir şey deyə bilmərəm, çünki artıq o bir növ mülakatda, o ilkin görüşdə, sabisədəmiyyada olan insanların vicdan məsələsidir. Çünki deyirdilər ki, mən də işitmişdim ki, deyirlər qırmızı adlar qırmızı ilə yazılanlar keçir o görüşdən, qırmızı ilə yazılmayan keçirmir. Nə maraqlı. Amma mən bunun şahidi olmamışam deyə bir şey deyəmərəm, amma kifayət qədər tanıdığım potensiallı uşaqlar var ki, gedib oxuyub gəliblər və tanıdığım potensiallı daha çox olan uşaqlar var ki, adı çıxsa da gedə bilmirlər. Aha, adları çıxsa da gedə bilmirlər. Çox maraqlı faktlar deyirsiniz. Bəxtiyar Hacıyev və Ruslan Əsəd məsələsi diqqətimi çəkdi. Çünki cəmiyyət yetər qədər tanınmış gənclərdir bunlar. Hər ikisi ictimai fəaldır, belə deyim, demək olar. Və onlar proqrama düşsələr də sonradan dediniz ki, dayandırılıb həmin proqram. Yəni, onlara şamil olunmayıb. Şamil olması çox güman ki, onların fəaliyyəti ilə bağlı olub. Yəni, proqramda həm də onları sonradan izləmək məsələsi də var imiş. Yəni, bu adam fərqli, belə deyim, müxalifətçidirsə və yaxud müxalif kimi düşünürsə, fərqli düşünürsə, həmin insanlara proqram üstündən götürə bilər, eləmi? Çünki adlar çıxan hər tələbə o yekun demək deyil. Əslində, adlar çıxırsa, normalda yekun olmalı idi bu, amma belə deyilmiş. Biz bunu da şahid olduq o iki dostumuzun misalında, belə deyək, işində. Ona görə də dediyim kimi, o artıq qalıb oradakı insanların o, çünki alternativ mövqeyi qəbul edib eləməməyində. Çünki biz ekspertlər olaraq buna nə qədər təsir eləmək imkanımız var. Amma cəmiyyət olaraq istəsəydiyi təsir eləyərdik. Çünki bunu Ruslan Əsəd də yazmışdı profilində, Bəxtiyar da yazmışdı və düzdür, Bəxtiyar gedib təhsilini davam elətdirə bildi. Bu, indi hal-hazırda nə oldu? Bəxtiyar məşhur bir universitetin tələbəsidir və Azərbaycandadır. Və bu, həmin proqramdan getsəydi bu ölkəmizi görə nə qədər xeyir verə bilərdi. Məncə, bunları itirmək olmaz sadəcə, bundan yararlanmaq lazımdır. Ümumiyyətlə, bir məsələ də var. Xaricdə təhsil proqramı ilə getmiş gənclərdən sonra bir başqa məqsədlər üçün də istifadə edirlər. Belə deyək, tez-tez dövlət televiziyasında biz onların üzünü görürük, hansısa bir məsələ ilə bağlı, hansısa bir mövqe, hakimiyyəti dəstəkləyən mövqelərdir. Söyləyirlər. Belə çıxır ki, bu xaricdə təhsil proqramı büdcədən, yəni dövlətin pulundan xərclənsə də, onun üçün nəzərdə tutulsa da, hakimiyyət bundan həm də öz təbliğatı üçün istifadə edir. Əslində, burada bir nüansda mən qeyd edeyim. Bir az öncə demişdim bunu. Məsələn, Təhsil Naziri deyir ki, biz o insanlara nəzarət mexanizmimiz yoxdur da. Amma Təhsil Naziri unudur ki, bu onların şəxsi ciblərindən və maaşlarından verilən pul deyil. Bəli. Bu insanların vergilərindən verilən puldur. Bu bizim hamımızın xalqın pulumuzdur, xalqın puludur və biz istəyirik ki, bizi təmsil edən insanlar, bizi verdiyimiz vergilərlə oxuyan insanlar ölkəmizə və dövlətimizə xeyirli olsun. Şəxslərə xeyirli olsun, yox. Və bu şəxslərin marağına görə
ölkənin, dövlətin marağını qırağa qoymaq, bu mən buna ad verə bilmirəm sadəcə. Nə gözləyirsiniz? Gözləntiniz nədir? Xaricdə təhsil proqramı yenidən uzatmaq şans ola bilərmi? Xaricdə təhsil proqramı mən düşünürəm ki, hətta gələn ildən uzadılacaq. Deyildiyi kimi magistrlara daha çox önəm veriləcək. Amma bir nüans var. Hər şey yaxşıdır, gözəldir, işıqlanırıq, inkişaf eləyirik, əladır da. Məsəl üçün, bunlar deyirlər ki, Təhsil Nazirliyinin, məsəl üçün, rəsmiləri bildirirlər ki, bəziləri. Biz elə bir ixtisasları seçəcəyik ki, onlardan Azərbaycanda tədris olunmur. Mən razıyam. Mən alternativ enerji üzrə mühəndis olmaq istəyirəm, bəli, məsələn. Mən bakalavr təhsilimi necə almalıyam? Mən masterə göndərəcəklər də bakalavrı necə almalıyam? Bakalavrı gedib bizim texniki universitetdə alacam. Onda məni niyə göndərsəyib? Texniki universitetin öyrətdiyi yetərlidirsə, masterimi də orada alardım. Alternativ enerji bizdə yoxdursa, bu ixtisas niyə məni bakalavr olaraq göndərmirsiniz ki, mən daha faydalı ola biləm? Bu daha çox, Fuad bəy, bir oyuna bənzir sanki, əgər dediyiniz kimi olacaqsa. Yəni, imkanlı şəxslər getsinlər bakalavrında, xaricdə oxusunlar, sonra masterliyi biz sizə köməkliyə eləyərik. Gedin, öz hesabınızı oxuyun, gəlin, biz sizə master kömək eləyərik, bir dövlət hesabına. Yəni, bu deməkdir ki, insanlar, yəni hamı yararlana bilməyəcək bu diskriminasiyadan da. Bilsin necədir, o ziddiyyətlər çoxdur. Elan olunanda, istəniləndə ziddiyyətlər çoxdur. Bu ziddiyyətlər aradan qaldırılmalıdır, şəffaf şəkildə insanlara müraciət edilməlidir. Çox normal şəkildə çıxıb deyə bilərdilər ki, dövlət proqramı üçün nəzərdə tutulan büdcə qısıtlı olduğu üçün və yaxud da bu il büdcə ayıra bilmədiyimiz üçün bunu bir il ərtələdik. Amma siz çıxıb deyirsiniz ki, biz ixtisaslara yekun vururuq, amma prioritetləri seçirik. Məsəl üçün ki, kənd təsərrüfatı üzrə, kənd təsərrüfatı üzrə fermerliyin bakalavrını biz harada alacaq ki, o səviyyədə ki, biz Sergidə Qalanciyada master keçək. İsveçiyada master necə keçəcək, mən bakalavr o qədər biliyim yoxdursa. Yoxu birdən masterə göndərmək olmur, ya da mən İqtisad Universitetini bitirib gedəcəm fermerliyə. Ümumiyyətlə, belə bir şey var idi, yəqin siz daha yaxşı bilərsiniz. Hər il məşhur universitetlər, daha çox reytingli universitetlər siyahətdən yavaş-yavaş çıxarılırdı. Bunun şahidi olmuşdur yəqin sizdə. Məsəl üçün, mənim ən çox narazı olduğum o idi ki, əvvəllər bir ara hətta bilirdiniz, yəni ki, Amerika universitetlərini çıxartmışdılar siyahadan. Bəli, mən onu nəzərdə tutdum. Səhvət mürəfsə 2 il bundan əvvəl idi. Bu çox xətrimizə dəymişdi sözüncü, çox adam biraz, əgər biz yaxşıya gediriksə, yaxşı üçün ediriksə, bunu niyə edirik? Əgər sadəcə xaricdə təhsil almaq adı ilə biz tələbə göndəririksə, Litva, Latviya ölkələrinə göndərin, təhsil haqqı da ucuzdur. İngiltər Universitetlərinə 30 min funt sterling verməyə dəyməz ki, onda göndərin Litva, Latviya, hamı da oxusun. Bütün Azərbaycan yetsin oxusun orada. İndi necə olacaq, Fuad bəy? Əgər bilirsiniz ki, xaricdə təhsil məsələsindən çox manipulyasiya edənlər var və insanları Ukrayna və digər universitetlərə göndərib orada xaricdə təhsil adı ilə və yaxud da ki, adı heç yerdə tanınmayan universitetləri görüb xaricdə təhsil adı ilə bu proqram yox, amma bu xətlən xaricdə təhsil alınmış uşaqlar kimi göstərmək istəyənlər var. İndi bu proqramın həm də dayanması onların bazarının genişlənməsinə yol açmayacaq mı? Bundan əslində istifadə eləmək istəyənlər çox olacaq. Bəli. Amma burada bir məsələ var ki, insanların özləri də diqqətli olmalıdır. Yəni ki, hər şeyi dövlətdən, hökumətdən, nazirdən, Fuaddan, Kamrandan gözləməklə deyil. İnsanlar özləri, evladın xaricə göndərirsən sən. Bir təhsil nazirin saytına bax, nostrifikasiya ilə bağlı bölməyə bax, hansı universitetlər tanınır, hansı tanınmır, tanınmaq şərtləri nədir? Adam gəlib bizə deyir ki, mən elə, bildə bir dəfə gedirəm, deyir, Ukraynada oxuyuram. Sən necə oxuyursan, təhsil nazirliyi diplomu tanıyanda... Çox deyiləsin. Təhsil nazirliyi diplomu tanıyanda sənin giriş-çıxış vizalar və baxır, semestrlər vaxtı orada olub-olmamağı və baxır. Bunların hamısını nüans yetirir. Deyir ki, mən, məsəl üçün, 10 min pul verəcəm, tanıqdıracam. Harada verəcəksən, kimə verəcəksən? Əgər varsa elə şey, niyə bunu sən özün gedib normal oxumursan? Sonuçta insanlar bir növ özləri də bəzən meyilli olurlarmı, deyim, belə şeyə ki, onlar... Yəni, məncə daha çox günahı kiməsə yıxmaq yoxdur. Yəni, hamımızın öz payımızda günahımız var bu işdə. Bir məşhur kəlam var, deyirlər ki, xarici ölkələrdə misal üçün oxumaq üçün pul ödənilir, bizdə isə oxumamaq üçün pul ödənilir. Bu da onun bir nümunəsidir ki, oxumuram, sadəcə elə bir ki, insanlar diplom almaq
diplom yarışına giriblər. Mənim diplomum olsun, başqalarından geri qalmayım, amma təhsil olmasa da olar, savad olmasa. Bizə özümüzə onlarla müraciət olunur ki, şeydir, mən nə qədər versəm falan yeri qurtararam. Nə qədər versəm falan yeri qurtararam. O necə olacaq da? Yəni çox maraqlıdır özümüzə də. Məsələn, adam gəlir ki, La Sapienza Universiteti var İtaliyada. Deyir, mən 10 min versəm mən bu ilə həll edə bilərsiz, diplom alıb işə girəcəm. La Sapienza-da 10 min diplom alacaq adam da. Yəni bəzi adam uşaq bizim mütəxəssislər deyir ki, varsa bizə də deyin də biz də elə gedək istifadə edək. Azərbaycan səyahəti düşünmə deyirlər, buna başqa şey demirlər. Fuad bəy, əsson istəyirəm ki, təkliflərinizi eşidək. Əslində, digər yəqin ki, ölkələrin belə deyək, bu məsələyə yanaşmasını öyrənmişsiniz, onların ortalığa qoyduğu sənədlərdir, yəqin ki, maraqlanmışsınız, bilirsiniz. Necə olmalıdır, necə təkmilləşdirmək lazımdır bu proqramı ki, hamı yararlana bilsin, daha da ildən ilə artırıla bilsin, əksinə biz əksini görürük, ildən ilə azalır, amma necə eləmək olar ki, hamı üçün artırılsın? Təklifləriniz nədir bir ekspert olaraq? Mən biraz öncə onu dedim, yəni ki, Təhsil Naziri birinci növbədə bu bir il götürüblər fasilə, yaxşı, əla. Bu bir il ərzində universitetlərlə birbaşa əlaqəyə keçib onlardan tam burs almalıdır. Niyə? Biz 10 nəfər deyil, 15 nəfər göndəririk. Universitetlər niyə verəcək? Çünki universitetlərin marağındadır ki, birbaşa Təhsil Nazirliyinə əməkdaşlıq eləsinlər. Azərbaycanın bir nömrəli ali qurumudur bu. Bəli. Təhsil Nazirliyinə əməkdaşlıq eləsinlər. Və Təhsil Nazirliyinə əməkdaşlıq eləyən universitetin həm reytinginə xeyirdir. O 5 dənə sizə tələbə təqaüdü verməyəcək, onun heç bir şey itirməyəcək. Amma siz qazanacaqsınız ki, 5 dənə Azərbaycanlı tələbə siz pul ödəmədən gedib orada oxuyacaq və gələcək. Ki, onu siz elə şərait yaratmalısınız ki, o gəlsin bura. Ki, ancaq göndərməklə məsələ bitmir. Göndərdiniz, elə ona şərait düzəltməlisiniz ki, o gəlib stimul olsun. Əgər insanlarda stimul yoxsa, onlar buradan getməyə daha çox stimullu olacaqlar, nəinki qayıtmağa. Bunu biz tənzimləməliyik, bunu Təhsil Naziri tənzimləməlidir. Başqa heç kəs mənə kömək edəyəm. Bizim daha çox Qazaxıstanda misal çəkirlər, bayaq da mən misal çəkdim. Çünki o da neft ölkəsidir, biz də neft ölkəsiyik və rejimlər bir qədər bir-birinə oxşar rejimlərdir. Orada, amma biz onu görürük ki, ildən ilə artırırlar bunu və oradan qaydan peşəkarları da belə yüksək işlə təmin edirlər ki, o öz millətləri üçün, öz ölkələri üçün xeyirli olsun. Bizdə isə əksinədir. Bütün bunların tənzimlənməsi məsələsi sizcə proqrama salınmalıdır ya yox? Bunlar əlbəttə ki, mütləq salınmalıdır və ən böyük nüanslardan biri, bilmirəm, fikir vermiş, bizdə bir dənə də olsun Türk Universiteti yoxdur. Bəli. Bizdə bir dənə də olsun Amerika Universiteti yoxdur, rəsmi universitetdən söhbət gedir. Məsələn, Bahçeşəhər Universiteti Bakı. Bahçeşəhər Universiteti Torontoda var, Batumidə belə var. Amerika Universitetləri Dubayda var, hər yerdə var. Biz niyə bunu gətirmirik? Bizdə Moskva Dövlət Universiteti var. Mən o mövzuya ümumiyyətlə girmək istəmirəm də, yəni o çox dərin. Bizdə məsəl üçün yaxşı nümunə, yaxşı nümunə. Ada universiteti ilə bağlı kimsə niyə pis nəsə deyilmir. Deməli, yaxşı-yaxşıdır da bizim üçün. Həqiqətən də yaxşı olan, yaxşı nümunə olan yaxşıdır. Və biz də yaxşıda oxuya bilirik. Bəzən dedilər ki, ada açılsa SAT tələb edir, kim oxuyacaq? Amma uşaqlar oxuyur, çox savadlı uşaqlar var orada. Biz görürük, yəni ki, insanlar... Ümumiyyətlə, dünya üçün ayaqlaşmağa çalışan, dünya universitetlərindən, yəni reytinglə universitetinə ayaqlaşmağa çalışan bir təhsil ocağıdır. Bəli. Biz buna görə də sevinirik həqiqətən. Əlbəttə ki, bəs biz bir dənə ada yetərlidir mi Azərbaycanlı tələbə kütləsinə? Yox, əlbəttə ki, bizdə nə qədər insan hər il iqtisad universitetini bitirib işsiz qalacaq? Bəli. Amma bizdə, amma 2 dənə, 3 dənə Amerika universitetləri, Türk universitetləri, Sambalı universitetlərdən söhbət edir. Olsa onda görün ölkə iqtisadiyyatına nə boyda, həm iqtisadiyyatına, həm təhsilinə xeyir vermiş olacaq. Bunu sadəcə vergiləri həmin universitetlər üçün azaltmaq lazımdır. Müəyyən üstünlüklər vermək lazımdır ki, həmin universitetlərin bura gəlməyə marağı olsun. Bəli, bəli. Şinikləndirmək lazımdır. Əlbəttə ki, yoxsa siz elə deyin ki, bizdə yerli vətəndaşlara bu qədər qiymətli, xarici vətəndaşlara ümumiyyətlə daha böyük qiymətli universitet açmaq istəyirsənsə, gəl də indi açsa bilirsən, aç. Doğrudan maraqlı məsələdir, xarici universitetlərin burada işləməsi, amma bir məsələ də var. Həmin universitetlər bura gələcəksə, professor müəllim heyəti, yəni dərs deyənlər haradan olacaq? Azərbaycanlılar mı olacaq? Azərbaycanlılar da olacaq. Çünki Azərbaycanda kifayət qədər özümüz bilirik ki, yaxşı mütəxəssislər var, bizim Xəzər Universitetində də var, Qafqazda da var. Və hamını kəsib atmaq olmaz. Əksər müəllimlərimiz qeyb xaricdə çalışırlar. Bəli. Cavanşir müəllim kimi adamlar, hətta bizdə Kıbrıs'ta daha çox adamlarımız var. Və biz ona görə də elə şərait yaratmalıyıq ki, həm o müəllimlərimizin burada işləmək marağı olsun. Onsuz da xaricdəki professor, ixtisas müəllimləri daha çox olur. Onlar öz dərslərini gəlib burada verib gedəcəklər.
Bu tənzimləmək universitetin öz işidir. Yəni ki, bunu Türkiyədə necə tənzimləyirsə ki, Amerikalı gəlsin burada, ya Batumda necə tənzimləyirsə, burada tənzimləyəcək. Yəni o təcrübəni öyrənmək lazımdır. Bəli, sadəcə biz onlara müəyyən bir şəraiti yaratmalıyıq ki, onlar bizə bunda kömək eləsinlər. Biz bir qarşılıqlı köməkləşməliyik ki, ölkəmizə köməkli olsun. Ümumiyyətlə, bu xaricdə təhsil proqramı ilə bağlı son olaraq mesajınız nədir hökumətə və yaxud da ki, cəmiyyətə? Nə demək istəyərdiniz? Yəni, kimliyindən asılı olmayaraq, hər kəs bir nömrə, birinci növbədə düşünməlidir ki, təhsilin vacibliyi. Bəli. Və hökumət də bilməlidir ki, təhsil digər qurumlar kimi bir orqan deyil. Təhsili gələcək təhsilə yaxşı ədliyə deməkdir. Təhsili gələcək yaxşı məhkəmədir, yaxşı kənd təsərrüfatıdır, yaxşı inşaatdır, iqtisadiyyatdır, turizmdir. Təhsilsiz bunların heç biri olmur. Biz bugün görürük ki, bizim Gürcüstandan ən adi turizm sahəsində nə qədər gerideyik. Başqa heç bir şey deməyə ehtiyac yoxdur, yəni təhsil və təhsilsizliyi arasında. Ümumiyyətlə, bizdə bir tendensiya yaranıb son illər. Hansı bir sahəni inkişaf elətdirmək istəyiriksə, həmin sahə üzrə bir universitet açırıq. Və yaxud da ki, hər bir nazirliyin demək olar ki, özünün bir universitetləri var. Özünə məxsus universiteti var, yəni ona tabi edib, belə deyək də. Bu, Əslində, yaxşı olmazdımı ki, misal üçün, turizmi misal gətirdiniz, turizm universitetini yaradınca Azərbaycanda həmin o sərmayəni daha çox turizm sahəsində maraqlanan insanlara sərf eləmək və onları xaricdə təhsilə yönətmək ki, gedib oranın təcrübəsini həm dərs baxımından, həm də təcrübə baxımından oranın təcrübəsini götürür. Turizm üstündə bir üstünlük var ki, onlar Avstriya universitetləri ilə əməkdaşlıq elə və onlarda kirli təhsil sistemi var. Bitirən tələbələr həm Avstriya Universitetinin, həm də Turizm Üniversitetinin diplomunu alırlar. Bu tipli orada sistem yaxşıdır, amma bitirib harada işləyəcək? Turizm şirkətində bilet satacaq adam. Yəni, mən bitirdim, turizm şirkətində bilet satacam. Əgər mənim bölgələrim bitirir, siz yəqin ki, olmuş bölgələrdə, gecə 3-dən sonra hər yer qaranlıq olur. Bəli. Ölkənin turizm potensialı sıfıra inməsinin birinci səbəbləri o daydaylardır. Onlar üçün, çünki axşam saat 8-dən 11-ə qədər yeyib içməkdən başqa heç bir şey yoxdur. Aydın, təşəkkürüm Ülfət bəy. Studiyamıza gəldiyiniz üçün, sualları cavablandırdığınız üçün xaricdə təhsildən başladıq, turizmdən bitirdik. Yəni, çünki hər sahəni əhatə elədik. Mənə gəlir ki, çox səmərəli oldu. Təşəkkürüm Ülfət. Çox sağ olun, təşəkkür. Qonağımız xaricdə təhsil üzrə ekspert Fuad Hacıyev idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.